Əgər Ermənistan Rusiyanın müttəfiqi olaraq qalarsa, Moskva Qarabağ Ermənlərinə yardımı davam etdirməyə hazırdır. Globalinfo az məlumat verir ki, bunu Valday diskussiya forumunda çıxış edən Rusiya prezidenti Vladimir Putin söyləyib. Putin Qarabağdakı qondarma rejiminin dövlət naziri olmuş Ruben Vardanyanın Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən həbsini də şərh edib. O əlavə edib ki, Vardanyan özü Rusiya vətəndaşlığından imtina edib. Əlavə edək ki, Laçın sərhəd keçid məntəqəsi vasitəsilə ölkəmizi tərk etməyə çalışan Rusiyalı milyarder Qarağabğda separatizmi və terrorçuluğu maliyyələştirən Ruben Vardanyan saxlanılıb. Onun barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib və o 2022-ci ildə Rusiya vətəndaşlığından imtina edib. Rusiya prezidenti Vladimir Putin Azərbaycanın sentyabrın 19-unda Qarağabğda keçirdiyi lokal antiterror tədbirlərindən danışıb. Sotsi Dev Alday Beynəlxalq Diskussiya Klubunun plenar iclasında çıxış edən Putin baş verənləri qaçılmaz adlandırıb. Onun sözlərinə görə Praqada və Brüsseldə əldə edilən razılaşmalardan sonra baş verənlər qaçılmaz idi. Bütün bunlar Azərbaycanın Qarabağ üzərində suverenliyinin tanınmasından sonra qaçılmaz oldu. Bu yalnız zaman məsələsi idi. Azərbaycan dövləti Azərbaycanın konstitusiyası çərçivəsində orada nə zaman və hansı yolla konstitusiya quruluşunu saxlama salacaqdı. Ona görə də cənab Mişel və onun həmkarları Ermənistan baş naziri Paşinyanı belə addımla getməyə razı salanda bunu düşünməli idilər. Qarabağ ermənlərinin taleyi haqqında düşünməli idilər. Heç olmasa nəsə qeyd etməli idilər onları bu vəziyyətdə. Qarabağın Azərbaycan dövlətinə inteqrasiyasında nə gözləyir? Onların təhlükəsizliyinin təmin edilməsi, hüquqlarının qorunması necə baş verəcək? Ancaq orada heç nə yoxdur. Bəyanatda o var ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bu qədər biz nə etməliyik ki, Əgər Ermənistan özü bu cür qərar qəbul edibsə, biz nə etdik? Humanitar vəziyyətin təmin etmək üçün hüquqi mənada nəyə malik idiksə, ondan istifadə etdik. Bildiyiniz kimi, orada insanlarımız həlak oldu. Yeri gəlmişkən Qaraqabğ Ermənlilərini müdafiə edən zaman bizim sülh məramatlarımız. Biz onlara humanitar, tibbi yardım göstərdik. Onların çıxmasını təmin etdik. Qoyun onda Avropalı həmkarlarımız heç olmasa bədbəxt insanlara humanitar yardım göndərsinlər. Mənə elə gəlir ki, onlar bunu edəcəklər, ancaq onların taleləri barədə uzun perspektivdə düşünmək lazımdır. Biz Qarabağdan gedən erməniləri dəstəkləyirik. Ermənistan bizim müttəfiqimiz olmağa davam edir. Bütün bunlar 10 illiklər boyu davam etdi. Deməliyam ki, burada heç bir sirr açmıram. Biz dəfələrlə son 15 il ərzində Erməni dostlarımıza təklif etmişdik ki, güzəştə getsinlər. Hansı güzəştdə? Azərbaycanın Qaraqabğ ətrafındakı 5 rayonu qaytarsınlar. 2 rayonu özlərinə saxlasınlar və bu şəkildə Ermənistanla Qaraqabğ arasında ərazi təmasını saxlasınlar. Ancaq bizim Qarabağlı dostlarımız hər dəfə bizə deyirdilər ki, yox, bu bizim üçün müəyyən təhdidlər yaradır. Biz isə deyirdik ki, qulaq asın, Azərbaycan böyüyür, iqtisadiyyat inkişaf edir. Bu neft-qaz çıxaran ölkədir. Əhalisi 10 milyondan çoxdur. Gəlin potensiallarınızı müqayisə edək. Nə qədər imkan var, gəlin düzəşd yolunu tapaq. Biz öz tərəfimizdən əmin idik ki, BMT çərçivəsində müvafiq həlli tapacağıq, ancaq təhlizinin təhliksizliyinə zəmanət veririk. Bu arazilerde yaşayan Ermenlerin tehlikesizliğine zamanet veririk.